Bir sıra nüfuzlu araşdırma mərkəzləri 2020-ci ildə dünya iqtisadiyyatında qlobal risklərin artacağını proqnozlaşdırır. İqtisad Universitetinin professoru Elşad Məmmədov saytımıza açıqlamasında proqnozlaşdırılan risklərin Azərbaycana mümkün təsirini şərh edib. Elşad Məmmədov hesab edir ki, ölkəmiz iqtisadi cəhətdən kifayət qədər güclü potensiala malik olsa da 2020-ci ildə Azərbaycanda müəyyən çətinliklərlə üzləşə bilər. Stop. Mövcud risklərdən yan keçmək üçün ölkə iqtisadiyyatının şaxələndirilməsi və muxtar rejimdə fəaliyyət göstərməsinə ehtiyac var. Eyni zamanda dolların xüsusi çəkisi tədricən azaldılmalıdır. Qızıla və daha dayanıqlı aktivlərə istiqamətlənmək düzgün seçim ola bilər. Neft qiymətlərinin 2020-ci ildə bir barel üçün 90 dollara qədər artması isə gözlənilən deyil. Ona görə də pul siyasəti ilə bağlı dəyişikliklərə ehtiyac yoxdur. Statın sonu.